Qaxtuz xeyir, gözəl Hüseyin izləyicilər. Mən Maksud Mahmudov, həmişə kimsin qarşınızda. Əziz izləyicilər, şərəfsiz beqeyrət ermənilər saytlarında belə bir məqalə dərc ediblər. Azərbaycanın igid icra başçısı. Ermənilər, biz görmüşdük ki, Allah qəni-qəni rəhmət eləsin, mübarizimiz necə girib onları biçmişdi. Erməniləri, milli qəhrəmanımız. Onun adı gələndə tir-tir əsirdilər. Bir şey ki, Putin ona Rembo ləqəbi vermişdi. Necə ki, Polad Həşimovumuzu onların igidliyindən, şücaətindən, qorxularından belə məqalələr verdilər. Bu dəfə isə həmin bu üzdən iraq qonşularımız kimdən belə saytlarında yazıblar? Hə, əzləyəcək, gəlin başlayaq. Qaradağ rayon icra başçısı Süleyman Mikayılov haqqında. Gecə sayı maksud, bu kimdir ki? İxtidar, özü korrupsiyonir, rüşvətxor, şərəfsizin birisi. Bax, elə ona görə onu Azərbaycanda ilin icra başçısı adlandırırlar. Niyə? Həmin bu şərəfsiz. Bu da həmin saytdan fraqment şəhid anamız. Necə ki, bu yaxınlarda Qaradağ rayonunda 18 şəhid balamızı aparıb Volçvarat zibilliyində həmin bu Süleyman Mikayılov şərəfsiz dəfn eləmişdi. Ana da fəryad edir, oğlunun sinə daşını qaldırır ki, ağızına kimi su dolub. Həmin bu şəkli axtarıb tapa bilərsiniz. Saytlarda dərc edib və Süleymanı İlin icra başçısı, ən yaxşı icra başçısı adlandırıblar. Hə, əzləyicilər. Kim olub bu Süleyman Mikayılov? Kim? Gəlin bunu biz tarixinə, həyat tərzinə qayda. Sizlər tanımasaz da, mən bunu, bu şərəfsi gözəl tanıyıram. Əslən Naxçıvan şəhərinin özündən 2 nömrəli məktəbi qutarıb, 58 yaşı olmalıdır. Bu heç kimdir. Heç kim, bax belə yəqin ki Hüseyin Abdullayev Qusqa ləqəbli hamı tanıyırdı, Milli Məclisin deputatı idi, sonra bu Rövnət onun başını idi kulturnu, qorxurdu ki Rövnətin yerinə gələcək və Milli Məclisdə səhv eləmirəmsə Fəzal Ağmalıoğludur, nə də onunla dava elədi, mandatını əlindən aldılar, çıxdı getdi Almaniyada mühacir həyatı yaşadı. Və nəsə oradan başladı musiqilər yazmağa, protiv hakimiyyət və onu tutub gətirdilər, Türkiyədə tutdular və 8 il Allah qapısını açsın, iş verdilər. Mən onu şəxsən münasibətim olub, salam mələkim olub. Həmin bu Süleyman Mikayılov adi bir boksör idi, Qusqanın axranı idi, Qusqanın atnisi pirnisi idi, apar götürü idi. Və Hafiz Mamedov Afqalərəli, Ziya Məmmədovun köhnə şəriki. Onunla bu, Afqa yox, Afqa mənə də oğlan olub, onu demək lazımdır, itirmək olmaz. Afqa doğrudan da öz sözünü deyən adam olub. Amma axsaqqalları Hüseyin Abdullayev idi, Qusqa idi. Bunlar o vaxt, Hüseyin o vaxt dəmir işinə baxırdı, dəmir. Hamı bilir, Bakı cəmaatı, mən yaşlı olanlar hamısı tanıyırlar. Həmin bu Süleyman aparıb Hüseyin Abdullayevin dəmirlərini tonunda 2 dollar yuxarı qoyub, aldadı bir müsikə mədbəxt ömrü boyu elə ailə də qurmuyor, səhv eləmirəm. Yaxşı olan idi. Elə indi olan onun bir 50 yaşı, hələ də subaydı, yazıqada 8 il iş verdilər, Allah qapısını açsın. Gedib bu Süleymanı cavanlığından maşinik olub. Artıq deyirdi tonunda 2 dollar, hələ elə qalxdı. Sonra səhv eləmirəmsə etibar var idi. Kemaləddinin indi MÇS-in birinci mavini idi, general leytinant, o vaxt Baktamojnin rəisi idi. Həmin bu Süleyman Qusqaya girə-girə yalvardı ki, Qusqa nə olar, anoydu gidən geyib Kemaləddinə düşsün, məni qoysunlar Baktamojniya, kontrabandanın rəisi. Oh, Qusqanın anası getdi Kemaləddindən xahiş elədi. Və bu Süleymanı qoydular Baktamojniya kontrabanda, bax etibar idi, kontrabandanın rəisi, etibar Bakı şəhərinin rəisi idi, bunu da qoydular ora.
Bu elə Harunlardır ki, Qaradağ postu var, bu hamı bir şəhərə gələndə Qayı postu. Ona çatmamış yük maşınları üçün köməklər Süleyman postu yaratdı. Bu yük maşını hamı bilir də, bu yük maşını sürənlər qoydusunlar, xaricdən gələnlər, mal gətirənlər. Deməli, tərəzi qoydurdu ora, adını qoydu Süleyman postu. Həmin bu şərəfsiz sonradan görən. Ondan sonra bunun dalında gələn Kamaləddin idi. Bunu hamı bilir də. Sonra getdi yardımlıya oldu icra başçısı. Yardımdan gəldi Lənkərana icra başçısı. Lənkərana gələndə o vaxt təhsil naziri vardı Misir Mərdanov. O da bir şərəfsizdir. Deməli, onunla Misir Mərdanov təhsil naziri ola ola. Süleyman bundan monopoliyanı götürdü. Bütün Azərbaycanın, Bakının və Azərbaycanın 20 rayonu və Bakının bütün məktəblərinin partaları və uşaq stolu və yazı ləhvələrinin monopoliyası ancaq bunlar, o böyük pullar onda. Bir 7 ildə onunla məşğul oldular. Sonda neynədi bu? Bu indiki ki, Lənkərandan gəldi Qaradağ rayonuna, icra başçısı oldu. Orada mebel fabriki yaratdı, uşaq mebel fabriki dikdi orada və bütün stollar, yazı taxtaları, partaları özü hesabına oldu və bu monopolda bunda oldu. Həmin bu Süleymanda. Qoy bir şey də deyim. Günlərin bir günü, səhvən 2003-2004-cü ildə o yasda mən doğmuşam. Onda Süleyman deyəsən, ayalıq yalan gəlindir sənc ildi. Anası dünyasını dəyişmişdi. Bir də Süleyman qaça-qaça girdi. Məclisə palatqan, hamı dursun ayağa. Dedilər, bu gişdi, dəli daha camağın. Bəlkə, dedi, indi molla, əgər molla fatihə verirsə, nə hamı ayağa durmalıdır? Tez-tez hamı ayağa dursun. Mənim də burada Allah şahidi olar, səhvili, cülfalı Mehdi idi. Sonra Rövşən Bozqut dostum idi, mən də oturmuşdu. Yani durur, gişti dəlidir, molla indi durur, fatihə verirsək, bizə onu. Sən deməklə, kim gəlir məclisə? Kamaləddin Heydarovna, Fazil. Hamı da bilir ki, Kamaləddin Fazil niyə dostu da? Niyə dostu? Baxdı, nə istəyir, niyə dostu? Abi, get şünlə məşğul ol ki, bu deməli, belə girə-girə oldu Baktamojnunun sədri, oradan yardımlının icra başçısı, oradan Lənkəranın icra başçısı, Lənkəranın icra başçısından sonra oldu Qaradağın icra başçısı. Əzləcilər, ermənilər bu şərəfsizi ona görə adlandırdılar ki, ilin adamı, çünki şəhidlərimizi bundan pis təqdir edən olmamışdı. Niyə görə bugünkü gün, dövlət tərkəsizi xidməti o saytlara baxıb buna tədbir görmür. Niyə görə? Görməz də, gəlin mən, səhv eləməmsə, İngiltərənindir, hansı bir qazetinin Azərbaycan nəşrini sizə oxuyum, əzləyicilər. Birdən deyərsiniz, mən Maksud Mahmudov yalan deyirəm, göstərəcəm indisə əzləyicilər. Onu da tapıb çıxartmışam mən. Mən qoy, faktdan ki, sabah deyərlər, birdən şəhər atır, yalan deyir. Bax, bu İngiltərənin qazetində Süleyman Mikayılov haqqında yazılıb, tərcüməsini elətdirmişəm mən, nə yazılır? Süleyman Mikayılov hətta qazancının müəyyən hissəsini bu illər ərzində keçilməli olsa da, yenə də ən zəngin icra başçısı hesab olunur. Onun təxminən 300 milyon manatdan artıq sərvəti var ki, əzləcə göstərəcəm, müəyyən hissəsi danışılmaz əmlak formasındadır. Qaradağın bir dəqiqə başçısı təkcə Azərbaycanda yox, İngiltərə, Türkiyə də əmlakı vardır. Bu yaxınlarda isə Amerikada villa satın alıb, birdən elə bir üstündən yalan deyirəm, Amerikada 2 milyona. Baxın, əzləyəcək, qurban olaram sizə. Bu həmin, bu
ilin adamı adlandıran şerefsiz Süleyman haqqındadır. Hə Süleyman, elə bilsən hər şey yaddan çıxır, heç nə yaddan çıxmır. Mən səni gözəl tanıyıram. Mən bu günləri pastevədə demişəm, bu verişləri deyirəm, mən şərəfsiz 5 il, düz 5 il. Mən bunu heç vaxt bilə gətirməmişəm. Sənin kommunalxozun müdürü bilir, indi Nərmanov rayonundadır. 5 il, hər həftənin 5-ci günü 50 kilo. Mən təmiz, sümüksüz, sümüksüz mal əti, qoyun əti vermişəm ki, kasırlara payla. 50 kilo düyü, 50 kilo yağ, hər ayda da həmin hər həftə ət gedib, ayda bir kərimdə 50 və 100 manatdan pul, 5 il vuranda 12 ton ət eləyir. Bəlkə desən, mənə bir set pul vermişsən, bəlkə məni üzdən tanıyırsan, maşın şoförlə gəlirdi, yanırdı Qaradül Hökmətanda icra hakimlə, həmin kamxozun böyüyü götürüb bir dənə qol çəkirdi, sözü davat elədi. Bilirdim amma hansı şəhid ailələrində qazilərə gedir. Amma büdcədən o pulu kim yiyirdi? Hə? Sən şərəfsiz. Bəlkə bir dəfə də olsun çağırıb mənim ərimi sıxmışsan. 5 il hər həftənin 5-ci günü ət vermişəm 50 kilo. İllərə vur, aylara vur. Düyünü də, yağı da və ayda da bir kərəm həmin aylara 100 manat pul vermişəm. Hə Süleyman? Həmin Maksud Mahmudovam da gör nə qədər ailə mənim hesabıma dolanırdı. Düz mən Bakıdan qaçana kimi, 2019-a kimi. 2014-dən mən bunu paylamışam. Özü İmmoysan icra hakimiyyətinin verirdim hər həftənin 5-ci günü bu evlər, bu evlər, bu şəhidələri, bu qazilərə. İndi eləyirsən sən. Amma gör mənim hesabıma nə qədər büdcədən pul silmişsən. Bunu qoyduq bir yana. Dəfələrlə sənə çıxarmaq istəyirdilər. İlham Əliyev 3 dəfə səni 2017-də, 2014-də, 2011-də qanunun arasında dalında yanan Kemaləddin Heydarov, Papa deyanır. Və ən sondakı niyə səni çıxarmaq istəyirdi, onu da qoyacaq. Bu tapalazda qızla bir təmtaraqlı toylədim. Xoşbaxt olsun, baladır mən ona söz demərəm. Amma 115 min oxuyanlara pul verimsən. Deyəsən, Maksud Mahmudov subut elə ki, sən bilirsən ki, bütün saytlarda o videonu, qızılın bu tapalazda olan oxuyanlara, bax, şəkilləri məndə var da, mən çatmadım. Kimləri daha çağırmadım. Deyəsən, şəkil də haradansa tapıb. Ey, Sulik, Sulik, məni ki tanıyırsan, bu da qızılın bu tapalazda ay gün oxuyan toyundan, bunu ki sən məndən sildirə bilməmsən. Bax, indi deyərəm ki, 300 milyon pul manat ən zəngin London qəzeti yazır icra başçısı və ermənilərin didiyi, ilin adamı, əlbəttə Aygünə 15 min, Tünzaliyə 10 min, xarici müğənlərə 115 min pulun gedib tək müğənlərə. Bu da fakt. Həmin Maksud Mahmudovdu da bir dəfə çağırıb əlimi sıxdım 5 ildəki. Çox sol. Qaradağ rayonuna paylayırdım bunu. Hə, onu da qoy səni. Birdən əsas-əsas yadımdan çıxara. 28 may küçəsi Qaradağ rayonunda, yolun qırağında. Lombardlar var, ha. Pulu kim verir işlədir? Hə, Süleyman? Sən. Ged indi yoxla. Müdürü də İsrafila və Mədinə. Sənin pulun bütün Qaradağ rayonunda, yolun qırağında. Yolun qırağında, 28 may küçəsində. Sənin pulların hamısı lombardlarda dövr eləyir. Ged yoxla görün, mən yalan deyirəm, ya düz deyirəm. Sağ olun, əzləyəcələr. Əlbəttə bu günləri Süleyman Mikailyan kimi erməniləri erməni saytlarında ilin adamı deyərlər. Sağ olun.